Mən böyük öyrədaşım sizə, sizin həmkarınız Fuad Müsey və gəlin minnətdarımız bilirəm. Sizin bura gəlişiniz mənim müraciətim əsasında və sizin dəstəyinizlə yeni gələn müəllim və yaxud da bizim şagirdlərimizlə görüş, o cümlədən də şəhid ailələrindən ayırdığınız vaxtlar, mən bütün bunlara görə həm bir müəllim kimi, həm bir şəhid ailəsi kimi sizə minnətdarımı bildirirəm, bir məktəb rəhbəri kimi minnətdarımı bildirirəm və bu yolda sizinlə hər birinizə uğurlar və can sağlığı arzulayıram və sizin bu şəhidlərə ayırdığınız bizim şəhid qardaşlarımıza, qəhrəman oğullarımıza və onların ailələrlə görüşünə ayırdığınız vaxtları, sonra apardığınız çəkilişlərə görə minnətdarım. O cümlədə fürsətdən istifadə edib Azərbaycan gənclərinə, Azərbaycan məktəblərində, bax, bu xeyirxalq işlərinizə görə, dəstək olduğunuza görə, şagirdlərimizin, övladlarımızın maariflənməsinə bir dəstək olaraq apardığınız çəkilişlərə görə sizə mənim minnətdarımı bildirirəm və sizə uğur arzulayıram. Çox sağ olun, Heydər müəllim. Mən də bu yolda tək deyiləm. Bizim dostumuz Kərbəla Fuad qardaşımızla çiyin-çiyinə bizim də niyyətimiz var, tarixi yazan qəhrəmanlarımızı. Sosial şəbəkələrdə biz onları tarixə həkk eləmək istəyirik. Bizim məqsədimiz budur. Biz bu yolda Fuad qardaşımız, Fuad Mirzəyev, Kanal 15 Azəyev və mən də Böyük Ağaz Söyləm Sarıvad Media gündəmi. Biz bu yolda, yəni nəinki bu yolda, biz demişik inşallah önəki günə qədər çalışacaq adımızı biz tarixə yazacaq lövhəsi kimi. Biz də adımızı tarixə yazmaqda məqsədimiz odur ki, o şəhidlərimizi, yəni adların tarixə həkk olunur. Biz də adımızı onların sırasında tarixə yazmaq istəyirik. İnşallah. Mən buradan üzümü tuturam cənab prezidentimiz İlham Əliyev, hörmətli prezident İlham Əliyev və onun həyat yoldaşı, birinci vitse prezident Mehriban Əliyevə. Biz təmənnasız olaraq, biz bütün bu çəkilişləri edirik. Bizim məqsədimiz yenə də tarixi yazan qəhrəmanların sırasında adımızı tarixə yazmaqdır.